Almanya bizimlə müharibəyə hazırlaşır. RTV-nin Rusiya mətbuatına istinadən xəbərinə görə, Rusiyanın Təhlükəsizlik Şurasının sədri müavini Dmitri Medvedev belə deyib. O bildirib ki, bununla bağlı məlumatlar sözü gedən ölkənin hərbi mənbələrindən sızıb. Medvedevin sözlərinə görə, bu tipli hazırlıqlar rəsmi Moskvanı qətiyyən narahat etmir. Şura katibi kansler Olaf Scholz'u kinayə ilə sülhsevər oğlan adlandırıb. Qeyd edək ki, martın 1-də Russia Today telekanalının efirində Almanya'nın yüksək rütbəli zabitlərinin gizli telefon danışıqları barədə süjet yayınlanıb. Səs yazılarında Ukraynaya silah-sursat göndərilməsi müzakirə olunub. Bundan sonra Almanya ordusunda Rusiyanın xeyrinə casusluqla bağlı araşdırma başlayıb.